Bu videoda mən depressiyanın bioloji əsasları haqqında danışacağam. Mən sadəcə keçici bir pis əhval-ruhiyyədən danışmıram. Major depressiv pozuntudan bəhs edirəm. Major depressiv pozuntu narahatlıq, əlillik və intiharın əsas səbəbidir. Bu anormal dərəcədə mənfi ruh halından qaynaqlanan sıxıntı və ya əliliyə daxil olan depressiv pozuntular olaraq adlandırılan ruhi xəstəliklər kateqoriyasından prototipdir. Depressiv pozuntular mənfi əhval-ruhiyyəyə əlavə olaraq tez-tez ümidsizlik hissi və ya fəaliyyətdən zövq alma itkisi kimi simptomları da əhatə edir. Bu videonun hazırlandığı ildən etibarən major depressiv pozuntunun səbəbi barədə anlayışımız hələ çox məhduddur. Ya gözlə ya da ənənəvi mikroskop tədqiqatları ilə major depressiv pozuntu olan xəstələrin beyininə baxdığımızda bu xəstələrin beyinində, toxumalarında heç bir ardıcıl anomaliyalar görülmür. Ancaq heyvan modellərini əhatə edən xüsusi testlər və araşdırmalar major depressiv pozuntusu olan bir çox xəstənin beyinində aşkar edilə bilən bəzi funksional anomaliyaların olduğunu irəli sürdü. Beləliklə burada beynin xaricinə baxırıq və beynin üst hissəsi olan serebrumun müxtəlif payları fərqli rənglərlə göstərilmişdir. Bu təsvirdə də beyinə baxırıq, amma sağ və sol yarımkürələrə bölünmüşdür. Evə bu vəziyyətdə beynin sol yarımkürəsini içəyə baxırıq. Araşdırmalarda anormal fəaliyyət göstərən bir neçə spesifik sahə beynin bu hissəsini Alınpay adlanan açıq mavi rəngi əhatədir. Buraya yazaq, alınpayı. Alınpayı beyinin ön hissəsidir. Digər şəkildə isə bu hissəyə uyğun gəlir. Funksional anomaliyaların olduğu hissəni soldakı şəkildə görə bilmirik, çünki içəridə qalır və onda beyin sapının arxasında olan limbik sistemi göstərirəm bu hissədən görə bilərik. Bunu da yazaq, limbik sistem. Limbik sistem buradadır. Tədqiqatlar nəticəsində bu xəstələrin beyinində alın panin fəaliyyətinin anormal ölçüdə azaldığı və bunun əksinə limbik sistemdə fəaliyyətin artdığını göstərdi. Fərqli araşdırmaların nəticələri beynin bu bölgələrinin duyğuların, emosiyaların tənzimlənməsində və xüsusən də stressə qarşı cavab tədbirlərində önəmli rol oynadığını göstərir. Major depressiv pozuntusu olan xəstələrdə bu bölgələr öz fəaliyyətlərini yerinə yetirə bilmir. Stresslə əlaqəli olaraq Bir çox major depressiv pozuntusu olan xəstələrdə stresslə əlaqəli bəzi hormonların anormal qan konsentrasiyasına sahib olduqları da qeyd edilmişdir. Bunlardan bəziləri stresslə əlaqəli hormonlardır. Məsələn, kortizol hormonu. Burada yerləşən stress hormonları da daxil olmaqla, əksər hormonları idarə edən beynin müəyyən bir sahəsi var və bu sahəyə hipotalamus deyilir. Hipotalamus bu beynin bir çox bölgəsi ilə qarışıqlıqla əlaqədardır, amma xüsusilə iki bölgə ilə daha sıx qarışıqlıqla əlaqədardır. Alınpayı və limbik sistem. Araştırmalar nəticəsində alınpayı limbik sistem və hipotalamus arasındakı əlaqənin zəif olması bu xəstələrin qan dövranı sistemində anormal stress hormonu konsentrasiyalarına səbəb olduğu düşünülür. Bu stres hormonları bədəndəki bir çox orqan və toxumalarda olduğu kimi beyinə də təsir göstərir. Eyni zamanda beyindəki alınpayı, limbik sistem və qandakı hormon miqdarını nəzarət edən hipotalamus da bundan təsirlənir. Major depressiv pozuntusu olan xəstələrdə Bu stres hormonlarında olan anomaliyaların hansılarının xəstəliyin səbəbi olduğu, hansılarının isə nəticəsi olduğu hələ də aydın deyil. Major depressiv pozuntunun digər əlamətləri neyron yollarında meydana çıxan anomaliyalarla əlaqəlidir. Neyron yolları neyrotransmitter adlanan və beyinlə neyronlar arasında əlaqə quran molekullardan istifadə edir. Neyron yollarında meydana çıxan anomaliyaların beynin bəzi hissələrinin fəaliyyətinin anormal ölçüdə azalmasına və artmasına səbəb ola biləcəyi də görünür. Mono-neuron transmitter istehsal edən bir çox neyrondan ibarət olan yığımların hüceyrə gövdələri bu bölgələrdə, serebrumun altındakı beyin sapında yerləşir. Bu sinir hüceyrələrinin aksonları alın payı və limbik sistemləri də təşkil edən serebrumun üst hissəsinə doğru uzanır. Bu yollardan biri də beyin sapındakı raphe nüvəsi adlanan yerdən başlayır. Beyin sapının müxtəlif səviyyələrindəki raphe nüvəsi limbik sistem və alın payı da daxil olmaqla serebrumun üst qatındakı bir çox bölgəyə qədər uzanır. Beyində frazolunan serotoninin çoxu onların fəaliyyətidir. Serotoninin major depressiv pozuntusu olan bir çox xəstədə anormal görünən digər bir şeydir. Digər neyron yolu isə locus seruleus adlanan yerdən başlayır. Buradakı beyin gövdəsində yerləşir. Uzun aksonlar zənciri ilə serebrumun üst hissəsinə qədər uzanır. Norepinefrin adlanan neyrotransmitteri beyinə pompalayır. Norepinefrin. Bu da major depressiv pozuntusu olan bir çox xəstədə anormal görünür. Və son olaraq ventral segmental sahəsi deyilən bir neyron yolundan danışacağam. Qısa olaraq VT ilə yazacağam. Bura da beyin gövdəsində yerləşir. Uzun aksonlar zənciri ilə serebrumun fərqli bölgələrinə uzanır. Ventral segmental sahə beynin dopamin tədarükçüsü kimi bir şeydir. Dopamin. Bu nevrotransmitter sistemlər beynin alın payı və limbik sistemlər də daxil olmaqla beynin bir çox hissəsindəki funksiyalara təsir edir bu sistemlərdəki anomaliyaların major depressiv pozuntunun yaranmasında rol oynadığı fikrini dəstəkləyən ən önəmli şey isə dopamin, noradrenferin və serotoninin kimi fərqli neyrotransmitterlərə təsir göstərərək major depressiv pozuntunun bir çox əlamətlərini ortadan qaldıran bir çox dərmanların olmasıdır. Əlbəttə ki, daha yeni yanaşmalar da var. Məsələn, neyroplastikada meydana çıxan anomaliyaların ola bilməsi. Neyroplastika bu beynin yaşayan şeylərə görə dəyişməsi, özünü tənzimləməsi deməkdir. Hansı ki, sadəcə beynin təcrübəyə cavab olaraq dəyişdiyini ifadə edir və bu dəyişikliklər bir neçə beyn hüceyrəsi, beyindəki bir neçə neyron arasındakı əlaqə səviyyəsində baş verə bilər. Neyronlar arasındakı informasiya axımının fəaliyyəti yaşanan təcrübələrlə formalaşır. Digər tərəfdən, dəyişim neyronlar arasında şəbəkələrin səviyyəsində də ola bilər. Təbii ki, bu vəziyyətdə son dərəcə qarışıq neyron yollarındakı informasiya axınının ya da əlaqənin beynini əhatə etdiyi təcrübələr istiqamətində formalaşır. Heyvanlar üzərində aparılan araşdırmalar major depressiv pozuntuda neyroplastik anormallıqların da payı olduğunu ortaya qoyur. Amma digər anomaliyalar kimi neyroplastikanın bu anomaliyalarında major depressiv pozuntunun səbəbi mi, yoxsa nəticəsi mi olduğu aydın deyil. Major depressiv pozuntusu olan xəstələrdə psixibozuntularla yanaşı bir sıra bioloji anomaliyalar da rast gəlinir. Bioloji Major depressiv pozuntusu olan xəstələr üzərində aparılan araşdırmalar istiliyin və ya genetik meylliliyin major depressiv pozuntuya bioloji faktorların səbəb olduğunu göstərir. Beyin funksiyası ilə əlaqəli bəzi genlərin xəstəliyin inkişafına zəmin hazırladığı düşünülür. Genetik anomaliyalar mənfi və çətin vəziyyətlər qarşısında beynin anormal reaksiyalar verməsinə səbəb ola bilər. Xüsusilə də beynin təcrübələr qazanıb sürətlə inkişaf etdiyi erkən yaş dövrlərində Təbii ki, bir çox psixopatoloji pozuntularda olduğu kimi, bioloji faktorlarla yanaşı psixososial faktorlarda rolu var. Major depressiv pozuntunun ortaya çıxmasında uşaqlıq dövründə istismar, stres yaradan hadisələr ya da mənfi vəziyyətlər qarşısında ehtiyac duyulan sosial dəstəyin olmaması kimi bir çox psixososial amillərdə olduğu təsir göstərir. Yəni bir çox psixaxilətlərdə olduğu kimi, major depressiv pozuntuda da bioloji və psixososial amillərin bir-araya gəlməsi bu xəstəliyə səbəb olur.